Azərbaycan Prezidenti İlham Əliyev Moskvaya səfər edib. Yeni Avaz Komitası istinadla xəbər verir ki, bu barədə Azərbaycanın Moskvadakı səfiri Polad Bülbüloğlu məlumat verib. Azərbaycan Prezidenti Moskvaya gəldi, onu Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudenko Rusiya Xarici İşlər Nazirliyinin və Respublikanın Moskvadakı səfirliyinin nümayəndələri qarşıladılar. Hazırda İlham Əliyevin kervanı Kremlə tərəf gedir. Qeyd edək ki, bugün Vladimir Putin, İlham Əliyev və Nikol Paşinyanın üç tərəfli görüşü baş tutacaq.